Səs teli iflicləri tək və iki tərəfli ola bilər. Mən tək tərəfli səs teli iflicləri müalicəsi haqqında danışmaq istəyirəm. Tək tərəfli səs teli iflicləri zamanı adətən səs tellərinin qapanma problemi olur. Yəni bizim səs tellərimiz hərəkət edən zaman adətən yaxınlaşıb bir-birlərinə dəymələri zamanı bizim səsimiz çıxır, səsimiz əmələ gəlir. Bir-birlərinə anılan zaman bizim tənəffüsümüz yaranır, yəni biz nəfəs alırıq. Və iflic olan zaman adətən qapanma problemi yaranır və bizim səsimizdə problem olur. Bizim qırtlağımızın hərəkətinə cavabdeh olan iki sinir var. Bu sinirlərin iflici olan zaman səs teli iflici əmələ gələ bilər, qırtlaq iflici əmələ gələ bilər. Əgər qaydan sinirin iflici olarsa, qaydan sinirin iflici olan zaman səs teli orta bir pozisiya ala bilər. Yəni, median bir duruş deyirik biz, rekonans. Burada şəkildə də göründüyü kimi belə bir pozisiya ala bilər. Bu zaman daha çox tənəffüsümüzdə problem yarana bilər və səsimiz çox az dəyişə bilər. Amma yuxarı bir də ikinci bir sinirimiz, yuxarı qırtlaq siniri dediyimiz ikinci bir sinirimizdə problem yaranarsa, bu zaman səs teli daha çox orta xəttdən qıraqda bir pozisiya ala bilər, tərs bir pozisiya, bu cürə və ya belə bir pozisiya durar. Bu zaman səs tellərinin qapanması pozula bilər və səs tellərinin qapanması pozulduğuna görə səsimiz xırıltılı çıxa bilər, yəni bir səs batıqlığı əmələ gələ bilər. Və bunun müalicə üsulu necədir? Səs teli iflicinin müalicə üsulu bu halda ilk olaraq biz 6 ay ərzində çalışıb xəstəyə fizioterapevtik üsullarla və ya səs terapisi üsulları ilə səs tellərinin qapanmasını hədəfləyirik. Yəni, bu üsullar vasitəsilə daha rahat qapanmasını təmin edərək səsin daha rahat çıxmasını almağa çalışırıq. Əgər 6 ay ərzində bu üsullar bir fayda verməzsə, o zaman cərrahi əməliyyat icra olunur. Cərrahi əməliyyatlar içində bu tip cərrahi əməliyyatların ilki səs tellərinə inyeksiyadır. Yəni, səs tellərinin üzərinə, burada səs tellərinin kənarına xüsusi gec sorulan maddələrin inyeksiyası ilə, yəni yerdilməsi ilə səs tellərinin orta xəttə gətirilir bura və səs tellərinin qapanması təmin olunur. Ondan sonra səs cingiltili bir səs alınır və xəstənin səsi, demək olar ki, əvvəlki səsi bərpa olunur. Lakin, dediyim kimi, inyeksiya olunan maddələr müvəqqəti olduğuna görə, yəni sorulması ən uzun müddətli qalan maddə, təxminən 18 ay bədəndə qaldığından görə daha digər əməliyyatlar icad olunmuşdur alimlər tərəfindən ki, bunların da, bu əməliyyatlara da tiroplastik əməliyyatları deyilir. Burada hədəflənən əsas iş səs telinin orta xəttə gətirilməsi və bu pozisiyanın daimi saxlanılmasıdır. Bunun üçün yenə yerli bir keyitmə ilə boynun xaricindən dəridə estetik bir kəsi ilə qalxına bənzər qığırdaq, yəni adəm alması və ya olqum dediyimiz burada səs büküşlərimizin, səs tellərimizin bitişi olduğu qığırdağın üzərinə gələrək, burada şəkildə gördüyümüz üzərinə gələrək kiçik bir pəncərə açıb, o pəncərədən səs telləri orta xəttə itələnərək, digər yəni, iflic olmuş səs telləri orta xəttə itələnərək, arxasına silikon və ya başqa bir endoprotez qoyulub, səs telinin həmin pozisiyası orta xəttə təmin olunur və sonra yenə o tikiş, estetik bir tikişlə yara bağlanır və daimi olaraq səs telinin orta xəttə saxlanılması təmin olunur ki, bu əməliyyatdan sonra artıq xəstə bütün ömrü boyu normal zingiltili səslə danışa bilir.